Belə bir avtomobilin yanındayıq ki, Optima'mız var. Bu Optima isə yığılmadır. Gənclərimizin əsl malıdır, sürülməli Kia Optima. Kia Optima'ya belə maraq göstərirdiniz, ən sonda da belə bir vəziyyətə gətirdiniz. Bəli. Nə dəyişiklik etdiniz? Çox dəyişikliklər etdik, disk təkər qoyduq. Vosten disk təkərdir, 1200 manata qoymuşuq. Tuning faraları yığdırmışıq, basovka, usilitel, monitoru dəyişdirmişik, gizli ışıqlar yığdırmışıq. Əvvəlki rəngi də elə göy olub. Yəni heç bir dəyişiklik olmayıb rəngində, qeyd edək. Angel yığılıb, necə deyirlər, şeytan gözdə yığılıb. Çox gözəl rəngi. Yığılma üslubu da çox gözəl. Bunlar EvaShop-un ayaqaltılarıdır, görürük. Düzdür? Əhsən, sənə EvaShop. Səni bax, bu Kia Optima'da gördük. Logolu görürsünüz, ayaqaltılardır, EvaShop-un ayaqaltıları. Yəni, keyfiyyəti var, 100% Rusiya istehsalıdır həmin ayaqaltılar. Biz istifadə etmişik. Sizlərə də tövsiyə edirik. EvaShop 2019'dan ayaqaltı sifariş edin. Razı qalın. Tək pasovka ilə usilitel 150 manat pul vermişəm ikisinə. Arxasında usilitel var. İşləmiş almışsınız bunu ilə? Yo, işləmiş almamışam. 3 ildir məndədir. 3 ildir sizdədir. Bəli. Maşın nə vaxtı sizdədir? 2 ildir maşın bizdədir. Arxada qəşən difuzeri. Yəni hər bir şey bu maşında qaydasındadır. Gözə yatımlı da yığılıb. Şit bir şey gözə dəymir. Əsil cavan malı Kia Optima'dır. Alan uduzmaz, evdə danlanmaz. Alın, necə deyirlər, sürün, keyf eləyin. Əlaqə nömrəsi qeyd eləyək. 055-478-87-68. Barter təklifi var mı? Barter F10-la. Biz tərəfdən ödəniş olunur. Harada baxmaq olar bu maşına? Maşından evçilərdə.